qolum işləmir. Dalağımı götürə bilər. Bağırsağımdan 2 dəfə əməliyyat olmuşam. Qabırğamda 1 dənə qəlpə, qolumda 5 dənə qəlpə gəzdirirəm. Hər bir yerə müraciət eləmişik. Bizə baxan yoxdur. Bir il neçə aydır müharibə dayanıb, mən pensiyamdan bağlı heç bir şey... Ötən gün redaksiyamıza Cəlilabad rayon sakini Qazi Ağalar Əliyev müraciət edərək bildirmişdi ki, o 44 günlük vətən savaşında döyüşüb və yaralanıb, buna baxmayaraq pensiyasını ala bilmir. Məhz buna görə də müalicəsi yarımçıq qalıb. Bugün isə məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Tural Qurbanov məlumat verərək bildirdi ki, Vətən müharibəsi iştirakçısı Ağalar Əliyevin əlilliyi Cəlilabad rayon mərkəzi xəstəxanası tərəfindən elektron sistemə daxil edilən göndəriş əsasında qiymətləndirilib və ona 3-cü qrup əlillik təyin edilib. Buna uyğun olaraq da ona müvafiq sosial ödənişlər də ediləcək, deyə məlumatda qeyd edilib.